Prezident İlham Əliyev dünya şöhrətli bəstəkar Fikrət Əmirovun 100 illiyinin qeyd olunması ilə bağlı müvafiq sərəncam imzalayıb. Bununla əlaqədar Gəncədə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycanın görkəmli bəstəkarı Fikrət Əmirovun 100 illiyinə həsr olunan Əbədi Bədi gecə keçirilib. Xalq artistləri Fərhad Bədəlbəyli, Siyavuş Kərimli, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk və digər qonaqlar çıxış edərək görkəmli bəstəkarın həyat və yaradıcılığından Azərbaycan musiqisinə olan misilsiz töhfələrinə söhbət açıblar. Hörmətli, möhtərəm cənab prezidentə təşəkkürümü bildirmək istərdim. Çünki bu sərəncam bizə çox böyük imkanlar verir. Hansı imkanlar? Nəinki Azərbaycanda, Gəncədə, Lənkəranda, Şəkidə, hər yerdə bu yubileylər keçəcək. Hətta İngiltərədə, Fransada, İtaliyada, bütün o Avropa ölkələrində bu yubiley ilə əlaqədar mütləq tədbirlər keçiriləcək və bu çox vacibdir. Çünki Fikrət müəllimin musiqisi, bilirsiniz, Azərbaycanın brendidir. Xüsusi misal üçün Azərbaycan kaprikosu, Kürdovşarı, Şur, Gülistan Bayatı Şiraz, ölməz əsərlər. Onun baleti bugünə qədər Moskvada, Leningradda, bütün ölkələrdə uğurlu gedir. Yəni, Fikrət müəllim xoşbaxt insanı, baxmıyor ki, dünyanı tez, çox tez dəyişib, amma onun musiqisi səslənir. Musiqi məktəblərdə səslənir, konservatoriyada, səhnələrdə, opera teatrlarında, onun romansları, nə götürürüz, kamera simfoniyası, opera, balet, simfoniyalar, kamera əsərləri, romanslar, hər bir əsər bir şedevrdir. Ona görə biz fəxr eləyirik ki, bu Azərbaycanda Allah bəxş beləydi ki, bu insan məhz bu Gəncə torpağında dünyaya gəlmişdi. Mən sizi ürəkdən təbrik edirəm və çox şadam ki, zal doludur. Qoy, bu xüsusi cavanlar bilsinlər ki, bu ölkənin dahi bəstəkarları var. Üzeyr bəy, Qara, Fikrət, Niyazi, bunlarla fəxr eləyirik. Gəncə şəhəri, Fikrət Əmirovun doğma şəhəridir. O, Gəncəli bir bəstəkar kiminin Azərbaycanı dünyada tanınan bir bəstəkar. Və günləri onun yaradıcılığı və həyat yaradıcılığı ilə əlaqədar Gəncədə konferans keçirilir. Azərbaycan Milli Konservatoriyasının professor və müəllim heyəti, o cümlədən Bakı Musiqi Akademiyasının nümayəndələri bu konferansda iştirak eləyir. Düşünürəm ki, onun haqqında kifayət qədər məlumat var, amma biz bununla kifayətlənməyib, onun yaradıcılığını, onun əsərlərini dünya çapında, bundan sonra da tanınmasında, ümumiyyətlə onun əsərləri Azərbaycançılıq mahiyyəti, xüsusiyyəti daşıyan bir əsərlərdir və düşünürəm, bunu biz təbliğ etməklə Azərbaycan ölkəsini, məkanını bir daha dünyada təbliğ edirik. Nə qədər ki, Fikrət Əmirovun musiqisi var, Azərbaycan həmişə yüksəkdə olacaq. Biz onun musiqisini sevirik və daim onu dinləyirik və ifa edirik və bundan sonra da təbliğ edəcəyik. Allah Fikrət müəllimə rəhmət eləsin və məkanı nurlandı olsun və Gəncəni görməkdə, bugün Gəncə çox gözəl bir şəhərdir və bugünləri o cümlədən Fikrət Əmirovun yubileyindən də əlavə bugünləri Qəmbər Hüseyninin ad günü oldu və bugünləri səhər biz onun məzarı üzərində olduq, çəkgül dəstələri qoyduq və onu yad etdik. Ümumiyyətlə, Gəncə şəhəri Azərbaycanın görkəmli şəxsiyyətlərini dünyaya gətirən çox gözəl bir məkandır. Tədbirin rəsmi hissəsindən sonra bəstəkarın mahnılarından ibarət konsert proqramı baş tutub. Mirqəmər Mənsimova, İlham Əhmədov, Səs TV, Gəncə.